Mən həm birinci sizin studiyaya birinci gəlmişəm, təbrik edirəm, uğur olsun. Həməşə bizim millətin problemalarını, gözəl inkişaf günlərini həməşə siz dünyaya və Azərbaycan ictimaiyyətinə çatdırasınız. Təbrik edirəm, birinci. İkinci də seçkidən demək olar ki, Gürcüstanda Azərbaycanlar həməşə belə necə pasiv auditoriya kimi sayılıbdır. Həməşə hər bir həkimət olmaq, Komsakurdiyadan başlanmış laf indi ki, həkimət ədəndə ki, Azərbaycanlar hökumətə adamda onları səs veriləcək. Belə prinsipdən gəlir. Ancaq bu devrucu 21-ci əsildir. Gələk bizim millət öz-özünün səsini müdafiə elə, öz səsinə hürmət elə. Bu hürmət də bizdə hələlik yoxdur. Bu proses həmən o Komsakurdiyanın Saqaşülün devri vəziyyətdədir. Bunun da əsas səbəbi odur ki, ictimaiyyətdə irəlidə gedən insanlar tək özlərindən ötürü fikir eləyirlər, ictimaiyyətin, xalqın vəziyyətindən fikir eləmirlər. Siz fikir eləyin, görün, Saqaşülün devrinlə bugünkü devrin arasında nə fərq var? Bunu biz analiz eləməmişik, nə də çatdırmamışıq millətə. Millətin 90% gürcü dilini bilmir, öz vətəninin dilini bilmir, seçki qanunçuluğu bilmir, Gürcüstanda gedən, mass mediada gedən prosesləri izləmirlər. Bu da hamısı gətirib bugünə salıblar ki, bu filan-filan kəsdir, buna səs verəsi, bu proseslər bu gəlib blokirov gəlir bizim milləti. Ona görə də bu seçkidən mən düzünü deyim ki, çox böyük nəticə gözləmirdim. Gözləmirdim onun üçün bizim bir yolla da subut oldu ki, Gürcüstanda yaşayan Azərbaycanlar çox pasivdir, siyasətdən biraz uzaqdır. Siyasətdə olanlar da patxalimajla məşğuldur və hastada qüvvələrə yantarlıq edirlər. Bu da gəlib həmin devrə saldı. Bu analiz edilir elementarlıq. Nətör, birinci necə Əli Babayev, Gürcüstan Azərbaycan Milli Qangresinin sədri. Kartulu Uçunaba, Gürcü arzusunun ən birinci demək üçün əskərlərdən biri idi. Mən orada ultimatla söhbət eləmişəm, bugün də söhbət eləməyə ixtiyarım var ki, mənim millətimin hüquqları gərək müdafiə ola, mənim millətim gərək orada ola, harada Gürcüstanda ictimaiyyəti proseslər gedir. Amma görürsünüz, nə oldu? Kartul Uçunabaya gəldi o adamlar hansı ki, dünən öz millətimizə ən çox palçıq atan, ən çox ezraf verən adamlar gəldi, deyir ki, siz kimsiniz, bizəyik. Meydanı verdik, gördüyünüz vəziyyətdə bu belədir. İkinci də bizdə birlik yoxdur ki, biz gərək qeyr-hökumət təşkilatları, ziyalılara, axsaqqallar gərək yığılaydıq. Hər bir partiyayla alver eləyidik, açıq-açıqa. Bax, bizim namizətimiz budur. Bu belədir. Biz umudumuz gərək ola o namizətə, onu irəli sürək. Bu yoxdur bizdə. Qazaxıstandan gətdi, Katolikosun National Edviceniyə gətdi, yaxşı olmadı. Jivaniya məktəbini qutarıb, çox belə demək olar ki, savadda olandı. Amma bu adamın gətirib o Almatadan gətməyə də, Qazaxıstandan gətməyə gərək, irəlidə gərək nəsə də proseslər gedirdi. Görüş keçirəydi ictimaiyyətindən, xalqla görüşdürdü. Pis olmazdı, nasionallarla da, Milli Hərəkət Partiyasından da, Oçinəbeylə də, Burcanacaylə də, o birilərlə də, bu birilərlə. Biz öz namizətlərimiz, bütün Azərbaycanlar irəli sürüydü öz namizətdən. Bu olmadı, ona görə də nə oldu? Proseslər. Üç dən Azərbaycanlı, Azərbaycanların səslərini dağıtdılar, həkimiyyətin nümayəndəsi Topçuşvili şey oldu. Orada da nəsə də proseslər var idi. Mən sizə açıq-açıq deyirəm ki, gələ də bunu açıq deyirəm. Milli Hərəkət Partiyası gələcəyi yoxdur. Bu partiya öz nüfuzunu itirib hər yerdə. Təkcə milli azların arasında nəsə də bu sosca umut bəstəyirlər. Ona görə də onlar bu prosesdə böyük provokasiya yaradırdılar ki, Azərbaycanların əlinlə. Azərbaycanların əlinə. Amma buna Allahın köməkliyi ilə ki, nail olamadılar. Mən bunu açıqlamışam.
mass mediada, köcü mass mediada indi də açıqlanışı mümkün. Bu, həlbət ki, biz özümüzün günahımızdır, bu bir iki. İkinci də gürcü arzusu, bu gənc partiyada, bu partiyada özgə-özgə qüvvələrdən gələn insanlardır. Çoxları siyasi şurada olubdular. Elə adamlar var, heç partiyanın partiyada gedən proseslərdə heç iştirak eləməyiblər. Partiya demək üçün inşafı bu elmdir. İnsan hansı ki partiyanın ideologiyasını bilmir, partiyada gedən prosesləri bilmir ki, bizim eyvanı şüldü gəldik, sırası partiyasının oldu, sabah sayqa şüldü gələcək, gəlir onun partiyasının üzrə olacaq. Bu prinsiplərdə Katolik sinemada çox böyük zəiflik var. İnsanlar hansı ki, orada elə Ali Şurasında, siyasi şurasında da, elə ştabda da, partiyanın strukturalarında da adamlar var, hansı ki partiyadan çox uzaqdır. Ona görə də onların ambisiyaları var ki, ambisiyaları. Əşi, yenə də deyirəm, Azərbaycanlar bizə səs verəcək. Mən özüm Marneolu'da məşgul oldum, Qardabanda məşgul oldum. Qardabanda partiya təşkilatını yaradan mən oldum və Marneolu'da da yaratdım. Bir ayda 1200 tən partiyanın üzrü oldu. Ancaq dayandırdılar. Oraya lazım idi partiyanın təşkilatının başçısı Azərbaycanlı olardı. Biz həməşə tələb eləmişik. Bilə sənədi, ola bilə biz ona buna böyükdən də deyək, söz də ataq. Əm elə proseslər var ki, özümüzü gərək birinci hərəkətimizi analiz eləyək. Götürək, Gürcüstanda bir neçə rayona verilər şəhər statusu. Mən Marneolu statusundan ötürü həmən öz partiyamda mən çox demək üçün söz gəp oldum. Məndən onlarla mənim aramda ki, niyə sən öz səsini çıxartdın? Ha, bax. Marneolu'nun özündə, Marneolu'nun da açıq-açıq deyirəm, baxanlar yaxşı olsun. Adam adamla çayxanada oturanda hamısı ideologdur, hamısı böyük patriotdur, hamısı da. Niyə bir dənə qeyri-hökumət təşkilatı, bir dənə ziyalı Əli Babayevin çıxışı Aliyyə qazetində biz separatistiksa da, üzümüzə deyim, biz separatistik, bu mövvə bir dənə tərəf duran olmalı. Niyə parlamentdə 3 dənə deputatımız var Azərbaycanlı tərəfindən, orada bunu müdafiə eləmədilər? Niyə bu səkə hökumət strukturalarında işləyənlər adamlar bu işdən yana qarşıdırlar? Bax, budur. Biz harada lazımdır, hamımız yana qarşıdırıq, adamı tək qoymaq istəyirik. Ona görə də, mən yenə də deyirəm, Katolik Sinemada, Milli Hərəkət Partiyası da, Burcanəcədə hamısına lazımıq bizim səsimiz. Gələcəkdə bizim inteqrasiyamızdan ötürü hələlik bir addım qoyulmur. Onun çünki yoxdur bizdə potensial qadr o boyda. Olan qadrlarda hamısını çəkiblər böyrə, lazım deyil. Söhbət gedir gürcü dili bilməmək. Gürcü dilini bilən nə boyda istəyirsə o boyda qadr var. Amma bu qadrlarına kim işləyir? Kimi vəzifəyə qoyurlar, onlar qorxur ki, sabah onları çıxardacaqlar, kimsə də Azərbaycanı dəyişəcəklər, özünü elə eləyir, yaxın gələni də təpik vurur. Bu bizi gətirib, bugünə salıb. Ona görə də ermənilər həməşə prinsip ideyə ilə mövqəyi qovlar. Ona görə də prokuror da orada ermənidir. Yeri həkimətin hər bir strukturanda da ermənilər işləyirlər. İcra həkimətin seçkisində də erməni qovlar. Amma bizdə birdən Azərbaycanlı irəli gedəndə 5 Azərbaycanlı onun izninə danışır. Bax, budur nəticə. Bugün demək ki, Xaribaşvili kimsə də günahçardır, odur. Xaribaşvili ətən çatdıran adamların günahıdır. Ki, bizim aramızda çox kandidatlar var. İdarə etməkdə də, qeyratda da, vicdanda da və millətini də sevir. Vətəni Gürcüstanda sevənlər çoxdur. Buna görə də bizə lazımdır gələcəkdə birləşmək, bu birlikdə o İssinli Gürcüstan patriotluğunu gələk biz yaradaq, Gürcüstana məhəbbətlə unuşaq və həlbət ki, öz dilimizi,
öz dinimizi, öz mədəniyyətimizi, öz tariximizi, öz mənliyimizi sevən insanlarla bərabər, satqınlarla, vicdansız insanlarla gərək ara olaq. Bax, budur bizim gətirib bugünə sabah.